bizi tərtər hadisələr deyirlər, may hadisələr deyirlər. Deyim ki, hamıya ay bütün respublikaya, bəlkə də az qalır bütün dünya məlum olsun ki, tərtər hadisələrdə nətər? Vətənə xəyanətkar adı altında, əsgərləri apardılar təlimat altında. Hamısının başına torbanı keçirib, çatıran kimi də heç bir sual olunmadan sən erməni işləmirsən deyib işgəncə eləyiblər. Olmazın işgəncəsi. Hə. Mən danışım, mən Orucova Gülnaz, oğlum Orucov Rafın anasıyım. Zabit anasıyam. Mənim oğlum 17-18 il işləyib, bu hökumətə qulluq edib. Özü də yüksək səviyyədə qulluq edib. Geri bu nazirliyi də yoxlayıblar. Yaxşı, qüsursuz necə deyək, qulluğa görə. Bunun orderi, medalı da var. Fəxri fərmanlar sayı hesabı yoxdur. Bunu vəzifəyə qoyublar 3 ay müddətində bu şey ön cəbhəyə, Ağdamda. Ağdamda ön cəbhəyə qoyublar, deməli, vəsvəsin iki qat artırıblar. Özü də elə belə artırma, iclas eləyiblər Bərdədə, həmin o genial Hikmət Həsənov. Deyib ki, sən layiqsən, 7 aydır orada boş imiş o vəsvəsində. Bunu qoyub o vəsvəyə, sonra da 3 aydan sonra mayda bunun başına oyun açıblar. Tutublar, işlədiyi yerdə gətirib tutublar, döyüblər, işgəncələrə məruz qalıb. Nə işgəncə? Həmin o, nə işgəncə tokacan veriblər. Sonra nə qalır? Bütün burnunun başına sinir sifətini gömək olmalar, bədənin sağ-salamat yeri qalmayır. Bunu nə deyim də, bu Allah götürməz. Bu Hikmət Həsənov öz əlləri düşməndir də. Mənim oğlum zabitəm, mən öz zabit anasıyam. Bilirəm ki, nə deməkdir, əsgərə necə. Oğlum bir əsgərin burnunu qanayanda cavabdə idi. Bu necə olur bu, əmin o general layiq olmayan insan? Bu öz əsgərlərinə, öz çavuşuna, öz zabitinə bu cür zulüm, qarışqa kimi əzib, döymək, öldürmək. Bu nə deməkdir? Özü 21-ci əsrində demokratiya budur, bizim demokratiyamız budur. Hələ nazir özü cavab etdi. Bu prezident baxsın bu işə, görsün ki, bu necə bu məsuliyyət daşıyırlar. Bir şey ki, müdafiə naziridir. Çox qoy, gəl cavab versin, belə olmaz. Haqq ədalət yerinə çatsın. Mən Rəsulova Gözəl Xəlilov Vəlinin qaynənəsiyəm. Deyinim də, Xəlilov Vəli yetim oğlandı, heç kimi yoxdur. 2 ildir mənəm onun arxasında sürünən. Mən də süpürgəçi bir qadınam. Birinci səfərdir gəlib çıxış eləyirəm. Xahiş eləyirəm, tələb eləyirəm. Bu işə dəqiqliyinlə baxsınlar. Mənim uşağımın qulağı kar, qılçası yox, topal. Bir 40 hərəkət edəyim, o şişir nə gündür o? O gəlib nə uşaq dolandıracaq? Nə eləyəsidir ki o? Onlar eləyib onlar. Onlar, hamısı işkəncə onlar eləyibdir. Bütün işgəncələr, döyüb ki, sən al bölünə, sən eləmsən, sən erməniyə satqınlıq eləmsən. Bu 4 ayın müddətində nə tanıdı, nə tapdı ki bu erməniyə satqınlıq eləsin? Satqınlar elə yuxarıda oturanların hamısıdır. Əsgər idi sizin yeri? Max idi. Xəlilov Vəli Max idi. Orada. Xahiş edirəm, hərbi hissənin adını çəkməyin. Ağdam deyin, tərtər deyin, hərbi hissənin adını çəkməyin. Tərtərdə da, tərtərdə. Yoxsa sən göstərin, yoxsa? Mən danışıram. Mənim oğlum Əliyev Emil Abdünnasirov. Mən özüm Əliyev Abdünnasir Şahlar oldum. Mənim oğlum 7 il hərbi xidməti bitirdikdən sonra, məhz bu tərtər hadisələr baş verdikdən sonra, məsuliyyətə gəlib onu 12 il həbs alıb. Çox maraqlı təzadlı məqamlarla üzləşirəm. Niyə məhz 7 il məsələ? Orqanlar hara baxıblar? Bu hadisələr baş verdikdən sonra buna əlavə material kimi bunu da əlavə edib üstülər. Baxıram, orada bu işi aparan müstəntiq Mehman Qasımlının iş prosesində maraqlanmışam. Mənim oğlum kimi digər asırlardan birinin şəxsi də 11 ildən sonra eyni vəziyyətdə gətirib, eyni senaryo üzrə gətirib həbs edib. Bu yaxınlarda Mehman Qasımlının apardığı bir işinə də maraqlandım və gördüm ki, Xaçmaz rayonunda qəfil ölüm olmuşdu. Ölüm hadisəsi olmuşdu, onu da o araşdırmışdı. Yəni bu insan birbaşa o insanların dediyinə əməl edilir, tapşırıqlar yerinə yetirir və buradan mən ona keçən dəfə deyəndə ki, siz ittihamları, mülahizələriniz üzərində qurmuşsunuz, faktlar üzərində yox, mənim de ki, mənə çoxlu faktlarım var. Və sənin oğlun deyil, həmişə yalan danışır. Mən sizə olsun ki, hansı yalanını üzrə çıxarmışsınız? Deyir ki, o düşmən tərəfdə tüstü gəlib gəlməməsini soruşdum. O mənə deyir ki, tüstü görünmürdü. Amma başqa əskər yoldaşları bildirib ki, orada tüstü görünüb. Yəni, işə daxilə olmayan bir məsələni bunun yalanını götürərək ona inana bilmərəm, dedi. Amma qarşı tərəfin, şikayətçi tərəfin, deyək, zərər çəkmiş tərəfin doğru danışdığını göstərirdi. İndi mən ondan sual verib soruşmaq istəyirəm. Mehman Qasımlı, mən axı sizə sənəd vermişdim ki, həmin onun göstərdiyi şahid heç hərbi xidmətdə olmayıb. Mən sənədi təqdim eləmişəm ki, aprel ayının 1-də o insan təxris olunub gedib. Amma o şahid qismində may ayının 2-də orada olduğunu haqda danışırsınız. Göstərirsiniz.
Bu boyda bir abırçı bir faktı mən sizə vermişəm. Ondan əlavə göstərir ki, o izahatında ikinci adam erməni tərəfdə olub. Həmin adamı siz, sizin istintaq orqanı 3 ay dindirdikdən sonra azad edib və bildirib ki, bunun dediyi yalandır. Bu ikinci artıq rəsmi sənəddə sizə verilən. Hal şahidi kimi cəmi 3 nəfər olub. Üçüncüsü isə Füzulidir. O qardaşımız da yazır ki, heç vaxt o adam, mənim oğlum ora getməyib, heç vaxt da o insan postu tərk eləməyib. Mehman Qasımlı, hansı əsasla siz bunu istintaq materiallarından çıxararaq məhkəməyə göndərməyə əsas qoyub olub? Hansı əsasınız var ki, onu məhkəməyə göndərəsiniz? Baxın, biz burdan, yəni bu hadisələrlə əlaqədə mən yenə demək istəyirəm ki, bütün orqanlar bu işdə maraqlı olmadılar. Bu günəcən hələ Hesabat Palatasının, Milli Məclisin, bilmirəm Milli Məclisi biz niyə yeri seçmişik? Bizim bu boyda problemimizi hələ ki dilə gətirib, cəsarət edib deyə bilmirlər ki, Azərbaycanda bu cür bədbət hadisə baş verir. Bu qədər hələ ki həyatını məhv edirlər. Amma onlar susurlar. Bunun üçün bir hesabatı verməyə belə cəsarətiniz çatmadı sizin. Niyə görə bunu eləyirsiniz? Mən prezidentimdən xahiş edirəm, həm də tələb edirəm, həm də Mehriban xanımdan tələb edirəm. Qoy bu işləri araşdırsın və əsl həqiqət üzə çıxsın. Bəli, bəli. Mənim evladım kimi neçə illər bundan əvvəl hərbini bitirmiş insanları bu günləri gəlib edib, məhz bu hadisələrdən sonra gəlib edib, o məhkum edirlər. Bu vaxta qədər hara baxırdılar? Bu boyda yalanları, faktları təqdim elədiyimiz halda niyə görə bizim işlərimizi araşdırmırlar? Hansı əsasla? Biz nə qədər gözləyirlər ki, biz beynəlxalq aləmə çıxaq? Axı bu Azərbaycanın adına, imicinə böyük bir ləkə olacaq. Ləkə olacaq, bəli, bu faktlar hamısı məndə var. Ölənlərin siyahısına qədər hamısı məndə var. O işgəncə görən insanların siyahısına qədər hamısı məndə var. Vaxtçı olaraq 8-ini bu günə qədər əldə eləmişəm, o biləri də əldə eləyəcəm. Hələ başqa sənədlər də var ki, hansı ki bu istintaqın tamamilə yalanın aparıldığını, məhkəmələrin qurulma olmasını təsdiqləyəcəkdir. Bütün bunları mən hamısını mətbuata təqdim edəcəm. Sağ olun. Mən Əhmədov Seymur, Kərəmoğlu Bərdə rayonundan gəlmişəm. Oğlum Əhmədli Müşüb Seymur oğlundan ötürü. Mənim oğluma nahaqdan 16 il işkəsiblər, adından buyurlar ki, düşməndən əlaqədə olubdur. Yalandan hərbi prokurorluğun apardığı istintaq dövründə ən keyfiyyətsiz istintaq kitabı burada məndədir. Özüm bir savaqsız bir insan olduğuna baxmayaraq, amma bu kitabda yazılanların hamısını oxuyuram, savaqsız bir iş tutuqlarını görürüm. Bunların əgər hamısı eyni vəziyyətdə Füzulidən tutmuş Axsafiyə qədər bunların hamısı eyni iş bir-birindən əlaqəli idisə, nə oldu elə bunu biri at oğrusu oldu, biri inək oğrusu oldu, biri çayçı oldu. Bunların hamısına eyni statiyaları veriblər, eyni sözlər deyirlər, eyni də işgəncələri verir. Bunların aldığı işgəncələri, bunların boyunlarına qoymaq istəyirlər ki, güya dövlətinə xəyanət ediblər, torpağına xəyanət ediblər, güya düşmən tərəfindən əlaqədə olublar. Mən özüm Əhmədli Seymur Kərimoğlu 91-ci ildən 92-ci ilə qədər Şuşada döyüşmüşəm. Hərbi hissəni aldım özüm Çəhmirəm. Məni tanıyan oğlanlar Laçından, Şuşadan döyüşən oğlanlar 91-dən 92-yə qədər hamısı tanıyır ki, Bərdəli Seyid kimdir. Mən o insanlara müraciət edirəm. Baxırlarsa, mənim səsimə səs versinlər. Azərbaycanın qeyrətli oğlanları, namuslu qeyrətli oğlanlarını bax belə məhv edib, öldürdüklərini öldürüblər, tutduqlarını da tutub, işgəncələrini toka veriblər, dırnaqlarını çəkiblər, barmaqlarını qırıblar, burunlarını qırıblar. Nə eləməyiblər? Dünyada görünməyən, misli bilinməyən, biz kinolara baxmışıq, biz belə işgəncələri kinolarda da görməmişik. Hamısını zərli şikəst edib. Erməni eləmədiyini özümüz eləyib. Ermənilər eləməzdi bu işi, amma öz ermənilərimizi eləyibdir. Biz sözümüzü dəfələrlə gəlirik, prezidentimizə çatdırmaq istəyirik ki, xahiş edirik, köhnə bir Şuşa döyüşçüsü kimi bizi qəbul eləsin. Ya bizim işimizə haqq ədalətli, Mehriban xanımdan bu anaların səsini eşitdir. Tələb edirik ki, bizim bu işlərimizi heç olmasa bir haqq ədalət öz yeri tapsın. Biz nə qədər sürünməliyik, bizim balalarımız gedib kimisə yerinə yatmalıdır ki. Xainlər çöldə gəzir. Xainlərin hamısı çöldədir. Kimər Təsənovlar hamısı çöldədir. Mən də Qasımov Məclisin atasıyam. Qasımov Məclisdə bu da fantastik. Belə bir əsgəri
məzuniyyətdə olub, vətən xayini adı altında. Bu da bu hərbi deyən vaxtları ilə bilən ki, biri bir əskəri, dərdən, bu məzuniyyətdə olubdur, o tərtər hadisələri var, bu məzuniyyətdə olub, məzuniyyətdən gələndə 4 gündür. Bu elə bilən ki, hərbi çota durubdur, medisin şeydən keçibdir, təzədən maskalılar bunu oradan uğurlayıb, aparıb o işkəndə verilən yerlərdə, uğuranan mənim oğlumu, aparıb işkəndə verilən yerdə. Yeri içəri girəndə gördüm, nə gördüm? Bütün əskərləri hamısını soyundurublar otaqlarda. Elə bir yankamda toka verirlər. Lagonda səsi kimi, bızıltıdan göyə, əskərlər nə deyirdi? Allah Əkbər deyə-deyə, ana vətən deyə-deyə, ölən ölüb, qan küsən qan küsübdür. Çox böyük işkəncələr gördüm, deyir. Sonra mənim başıma torba saldılar, hamısında başında torba. Sonra mənim başıma torba saldılar, dedilər ki, sən də bunlarla olursan, yalanlan. Elə bilirlər ki, dərdin əliyim, neçə günlərdən sonra bunlar ağır zəniyyətlər gəlib aparır. Mən bu işlə nə qədər əskərlərin elə bilirlər ki, nail olduğum onları tapdım. Əskərlər danışdırdım. Əskərlər deyir ki, mən sual verdim əskərlərə, neçə nəfər cəlb eləmişdilər şeyə? 837 əskər idi, əskəri zabitdi. Neçə nəfər? 837, minə yaxın. Mindən çox. Bu əskərlərin səsi var orada, mən istəmirəm onu çıxardam, dünyada biabr olaq biz. Mən bunu prezidentə verirdim. 7 disk yazdırmışdım bu işləmələ. Məhkəmənin diskləri var. Nazorun orada diskləri var. Oyunlar gedib hamısında. Ülvi Əhmədov, məsələn, Ülvi Əhmədov deyirlər, hərbi prokurorun sağ əlidir. Sağ əli deyil. Alan əlidir. Alan, yığan əli. Başa düşdüm mən deyəni. Mənim o çağırı şeyə, hərbi prokurora kağıt göndərdi. Getdim yanına, mənə dolayı qollarına pul oxuyur mənə. Dedim, mənim oğlum günahı yoxdur. Məndən nə pul istəyirsən? Dedik, istintak edir, baxarıq. MTN-də araşdırıldı mənim oğlumun işi. Bax, bax, sənim oğlun hələ işləmir, deyir. Məyə məlumatlar mən əldə edim, işləmir ki, işləməyiz yerində. Deməli, Ülvi Əhmədov orada üzvün əskərlərə qovdu. Həmən bu dediyim əskərlər var, ha? Əskərlərin hamısını toqa veriblər. Əskərlərin hamısını işkəncələr ediblər. Yazıq əskər, 18 yaşında əskərləri toqa veribək ki. Deyir, əskər deyir ki, sənin oğluna başqa məni 7 komandirin üzvünə qovdular. 7 komandirin üzvünə qovdular. Eləsini var, dreyllə deyişiblər. Eləsini var, canım sadə istəyir, yanımda deyir, su deyət gördüm, disklər var, mən də saatlarla danışım, əskər, atası danışım, özü danışım. Bunlar su, mən istəmirəm bunu qarağa çıxardım, internetə verəm bunu. Mən bunu prezidentə verəcəm, prezidentə göndərmişəm, çox yerə göndərmişəm, onu vermirlər. Reaksiya veriblər buna, tamam veriblər. Mən onu maraqlanmışam, Ali Məhkəmədə, hərbi prokurorun nümayəndəsi, iddiançı prokuror, hamısı zivir yerişə turulub belə, baxmayıbdır. Baxmayıblar, niyə? Orada çox şeylər var. Deyir, biz, şey adından, elə bilirəm ki, sərhəddən bizi götürdülər, postdan, təlim adından. Başımda torba salıb apardılar. Deməli, göndərim mən. Ondan sonra, işkəncələrə məruz qalandan sonra, hamısını ağır cinayətlər gəlməsə deyə biz də öldürmüşdülər. Birinci partiya deyir, elə bilirəm ki, üzünə duranları hamısı öldürdülər. Əskər deyir, mən demirəm, dərdim, diskdə səsi var onun, bir saat mənlə danışıbdı. Öldürəndən sonra, bizi gəldi, ağır cinayətlər xilas elədi, gətdilər imtiyanı, orada bizi müalicə edilər. Bax, belə dərdin əlim. Buna bir dəfəli son qoyulsun, bura araşdırılsın. Ölən ölüb Allah rəhmət eləsin, gedib dərdin əlim. Çərdəklər çərdədir. Niyə komissiya yaradılmır? Geçində yolsunda görə bunlar nə iş görürsün, nəyə görə yatırlar orada? Hamısını gəlir prezident görürsün. Niyə öldürürlər? Milli məclisimiz var, dərdin əlim. Milli məclisdə 3 nəfər komissiya yaradılsın. Geçsin, bura onları dinləsin, görək nə azarınız nə qədər yatırsın. Niyə yatırsınız burada? Bir şey ki, məhkəmə deyib axırda ki, ay uşaqlar, yenə sizin başınızda, bu da missə sizin üstünüzdədir. Öz bilirik ki, günahınız yoxdur. Axırda bu sözü deyirlər. Sonra təsdiqləyirlər. Niyə o da deməli infəkliyirlər? Vəkillər müdafiə edir, vəkil, müstəntiq, nədir o? Hakim qalıb elə sıxıla-sıxıla, niyə heç nə deyilmir? Sonra bir detallar var, dərdlərim. Məhkəmədə detallar var. Mənim oğlum deyir ki, hava hücumundan müdafiə edin, gətirib məhkəmədə danışdırırlar. Deyir, orada şahin gözləri olmayıb, şarlar olmayıb. Mən söz aldım, mənim oğlum deyir. Söz aldım, kilondan qabaq onun atılışında mən iştək eləmişəm. Orada elə şeylər var ki, 3 yerdə, 4 yerdə şahin gözümüz də var, gözdə şarımız da var. Neçə kilometrdən, 25-30 kilometrdən onu gül kimi çəkir. Bir dənə müşə olur, şeyin içində, otun içində çəkir. Onlar məruzə ödəməlidir, gündən-günə olan hadisələri. Niyə məruzə olmayıb orada, əgər keçid olursa da? 25 metr. Mən elə deyəndən sonra dərdin əlim, həmən o Pevonun şeyi var idi, gəlib orada icahat verirdi, yoxdur, olmayıb. Getdi, çəkildi, oturdu orada. Sözü yalına çıxdı. Oyun gedib, oyun, böyük oyun gedib, dərdilər. 3 ay müddətində orada işləyəndə elə həmin o kameranı mənim oğlum çəldirib, 25 metr uzunluğunda. Onun günlər özü gəlib, baxıb elə. Mənim oğlum da orada əvvəlcə deyib ki, general gələcək, deyir ki, bunu nəsə xəbər verir ki, sən nə edirmirsən general gələcək? Deyir, olmaz, sən de satqınlıq elədin. Sonra gəlib yoxlayıb, sonra da deyiblər ki, məhkəmə girəndi, yox, sən çəkməmsən.
Bunu təsdiqləyin kim, nə edeyim, nə işkim. Ustaların hamısı deyir, amma xeyri yoxdur. 3 ay müddət daha da yaxşı işlə görür. Elə belə yox. Mən Suriyev 6 ay mail olur. Tərtər rayonunda yaşayıram. Mən də oğlumdan ötəri gəlmişəm tələbini eləməyə. Mənim uşağımın mənə bir sual maraqlandırır ki, Tərtər rayonunda yaşayasan, erməniyə işləyəsən. Bu deməkdir ki, Quluzadə Natiq Altay oğlu öz anasını, öz vaisini erməniyə satır. Məni bu sual maraqlandırır. Və mən bu sualı öz millətimə verirəm. Hansısa Azərbaycanlı öz anasını, bana bağışını sata bilər. Əgər satanmazsa, bizim dövlət, bizim balaları nəyə görə saxlayır? O boyda əziyyət veriblər, o boyda əziyyət veriblər. Onlara olmayan, yaraşmayan müsülmançılığa işgəncə veriblər. Gedin maraqlanın, Qobustanda yatır. Mənim uşağımı demirəm. Bütün orada yatan o vayenidən, hərbiçidən. Maraqlanın görün onlara nə verilib, nə cəza verilib. Özümüzünkülər, adını qoydular özümüzünkülər. Mən inanmıram. Mən onu televizorda orada görmüşəm ki, mənim oğlum döyüləndən sonra 5 gün komada qalıb. Mənim oğlum döyülüb gəlib 2 ay işləyib öz işində. Əgər bunun günahı var idisə. Nə işləyib? Bu niyə bunu dövlətimiz? Niyə qoyubdur ki? Orada həmin hərbi hissədə işləyib. Bu günahkarsa, bu 274-lə yatırsa, bu vətən xainidirsa, bunun valideyni, bunun babası, bunun nənəsi hamısı vətən xainidir. Düz deyirsən. Bəyək ki, bunun günahı varsa, bunlar bizi burada, bizim balaları niyə bu günə salıb? 2 aydan sonra mı çəkildi o? Hələ 2 aydan sonra. 2 aydan sonra. Bunu verilən mən öz gördüyümü 7 ay Hümbət müəllimin qapısını döyüb, gedin yoxluyur. Hümbət müəllim indi Tərtər rayonuna baş prokuror gəlib. Mən onunla biz kişiyik. Mən burada dediyim sözü, mənim xıstəyimə bıçağı dirəsələr də mən o sözü yenə deyəcəm. Düzəmsə düz deyəcəm, əriyəmsə əri deyəcəm. Hümbət müəllim vaxtında dedi ki, Quluzadə Natiqin üstünə mən papalində çatanda ilk dəfə ekspertizadan mən keçirmişəm, Hümbət müəllim. Amma Hümbət müəllim dediyi sözü təsdiqləmir. Nəyə görə deməli bu sabah İraq-İraq erməniyə əsir düşsə bu bütün milləti çatar. Bəli. O deyirəm ki, danışmayanlar. Acizadə Eminin atasıyam. Mənim oğlum indi hal-hazırda bir nömrəli tutaq evində, cəzizxanada həbsdədir, 16 il iş veriblər. Əsas səbəbləri də demək olar ki, yoxdur. Belə yoxdur ki, mənim uşağım heç bir erməniyə nə adam satmayıb, nə öz bir sənət verməyib. Sadəcə olaraq, əsər qazanıb pişirdiğuna görə, işin düz sərgəli aparmadığına görə, mənim uşağım ona acıqlandığı üçün, mənim uşağımın da üstünə bunlarla bərabər 274-cü maddəni qoyub, onu vətənə xəyanətdə günahlandırırlar. Əgər mənim uşağım günahkar olardısa, mən o uşaqdan imtina edərdim. Fakt olaraq mənim uşağıma əzir verilib, əzab verilib, döyülüb, təhqir olunub, bu maddəni ona sübut eləmək üçün maddənin üstünə qoyublar. Tərtər Hərbi Məhkəməsindən mənim yaşadığım ərazidə kət nümayəndəliyinə, icra nümayəndəliyinə adam gəlib ki, uşağı örgədin, boynuna götürsün, uşağa 2 il iş verək. Vaxtı tamam olandan sonra onu buraxa çıxsın, geçsin. Əgər mənim uşağım vətən xainidirsə, niyə Tərtər Hərbi Məhkəməsindən gəlib onu müraciət edirdilər, mənim üzərimə gəlirdilər. Mənim sizə göstərəcək sənədlərim var. Göstərin ki, sabahkı günü məni günahkar tutmasın. Azərbaycan dövlətinin qanunları, konstitusiyasını müdafiə eləyən, keşiyində duran, əgər durursa, onları göstərəcəm, də sizə ötəymişəm. Sonra bütün o öz deputatını iki dəfə, bax, orada var, göstərəcəm sizə. Göstərə-göstərə danışım da, onlarımı. Göstərə-göstərə danışım. Baxın, buna baxın. Mən sizə deyim, əgər mən tutmaraq olası olsa, məktub müsumka tutmaz, meş oğular. Bax, sabahkı günü bula mən oğlumun işini, qərarını Avropa Məhkəməsi hazırlatdırıram, verirəm. Hazırlanırsa, 3 gün gedəcək. Çünki burada, baxın, yenə deyirəm, mən Mehriban xanıma bir ana olduğu üçün çox güman eləyirdim o həqiqətdən ortaya çıxartmaq üçün. Nə qədər telegrama, məktublar, nə qədər burada gəlib o çirkdə yazmışam ki, qəbuluna düşüm, olanları danışım, amma alınmayıbdı. Belə güman eləyirəm ki, ətrafı imkan vermiş, yoxsa bilmirəm, onu özü bilsin, babalı özü boyunduq olsun. Mən ona çox həm tərəfim, həm də sonunda deyəcəm,
sözüm var deməyə. Mehriban xanım əliyə təkcə bu, bax, 40 dənə olar bəlkə də. Bu ən çoxu Mehriban xanım əliyəvə. Baxın, Mədəd Quluyev. Baxın, Mədəd Quluyev. Mədəd Quluyev. Yəni demək istəyirəm ki, bax, bax, Süleyman xanım Elmira, yəni 10 busmana, neçə dənəsi? Elmira xanım Süleyman. Hə, baxın, İlham Əli, bunun hamısı İlham Əliyevədir, prezidentimizədir. Baxın. Bax, yox, bunu gözləyir. Bir də istəmək istəyirəm ki, baxın, bax, Cənab Sahib Aliyev. İki dənə, bax, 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 mənim iki dəfə sizə müraciətim olub. Mənə deyirlər ki, öz cadınıza. Bax, Cənab Çingiz Cənab Çingiz Gənizadə. Qoyun bir də, bu, bayaq deyir ki, Milli Məclisin, bax, Milli Məclisinə. Görün, nə qədər deputatlara mən burada, gedib orada oxumuşam, hamısına imdad diləmişəm ki, haqsızlığa bu, Məmmədov, Hüseynova. Xanım, Bahar xanım Muradova. Hə, baxın, baxın. Neçə dəfə Gənirə xanım Paşayevə. Neçəsi var? Gənirə xanım Paşayev. Cənab Adil Əliyev. Yəni demək istəyirəm ki, bax, hamısı deputatlarındır. Baxın, baxın, mən demək istəyirəm ki, qoy onlar sabah desin, mən hamı qızın qapısını döymüşəm. Bunun hamısı hərbi prokuror deyə bilirdim ki, hərbi prokurorluq haqq qədər darışsanız. Mən bilmədim, elə qatil alçaqların özləridir. Hərbi prokurorluq. Şeytan yuvasıdır. Zakir Qaralov, bunun da hamısı Zakir. Yenəcə də Zakir Qaralov düşdüm qəbuluna. Tərtərə gələndə. Sonra məsələsi çağırdı. Mən faqla qoydum qarşısına, onlar mənə faq qoymalıdır. Onlar mənim qarşıma faq qoymalıdır, sənin oğlun bu səhvi eləyibdir. Bir dənə səhv mənim oğluma tap, mənim qabağıma qoya bilmirlər. Yazdıqlar sözü, söz pükədir, ayrı bir şey yoxdur. Tələb deyir ki, məsul bizim, şey, nətə deyim, səlahiyyətimiz gücündə deyir bu işi həll eləmək. Baş prokuroru bu iş sözü deyirsə, deputatlar bu sözü deyir. Hərbi prokurorluqda bir pükət hazırlayıbdır, o pükətdir, söz yığınıdır. Mən deyirəm ki, oğluma bu qərarı vermişsən. Bax, Zedrov Sultan, Tayyip Əhməd, heç bir mənim oğlum tanımır. Turan İbrahim qardaşı buradadır. Bax, bu saatı o hərbdə qardaşla danışır, içəridə qardaşla. Vabşi mənim oğlumu tanımır, şübhəsi əsasında. Mənim oğlumu aparıb iki gün üstü öldürür. Mən burada bütün Azərbaycan, o qədər ki, yol boyu ağlayaqla gəlmişəm, ancaq özümü toplandım, sözümü deyim. Bütün Azərbaycanın, mən bütün dünyadakı Azərbaycanlara müraciət edirəm. Azərbaycanın qeyrətli oğlanlara müraciət edirəm. Azərbaycanın qeyrətli qızlarına müraciət edirəm. Mehriban xanım, səndən tələb edirəm. Daha xahiş etmirəm. İlham Əliyev, səndən tələb edirəm bir dövlətin prezidenti olaraq. Bəli, bəli. Mənim oğlumu aparıb işgəncə ilə öldürüb heç bir əsasları olmadan. Mən hamı qıza deyim mi, balan qız ölsün? Verin mənə cavab. Mən bütün Azərbaycan anaları atanı deyirəm, mənim balamı. Bir ananın 7 kilometr yol basa-basa əlimdə, mən qatıq süt pendir aparıb satıb bala saxlamışdım. Mən bir xəstə qız saxlamışam, bir xeyir işə getməmişəm. Mənim balamı sən, göstərmişəm, bilirlər şəkillərini. Sən gedirsən, çatda çıxanlara baxırsan, bax. Şəfaət İmranov yazır ki, ana oğlunun hüquq varisinə imtina etdi. Yalansan sənin balan ölsün, Şəfaət İmranov. Bax, çəkdirmişəm üzünü. Baxın. Bütün millət bunun səsini eşitdi. Bütün millət bunun səsinə sözdür. Burada yazmışam, bunu bəyənməyibdi. Təzdən ikincisini gedib gətirmişəm. Mən bir il 8 aydır bu yollarda yesirəm. Bunu çək ora. Şəfaət İmranov, mənim əlimdə sübutum 11 dekabr 2017-ci il. Quliyev Mətləb Əhmədov valide imzaladı, biz oğlumuzun hüquq varisləriyik, yazmışıq burada, bunu çəkin, ora göstərin. Sən söz buketi düzəltmirsən, alçaq. Söz buketi. Bura baxın oğlum, mən keçədə dedim, deyirlər ki, niyə təkrar edəcəksiniz? Heç bir şey görmürəm, heç bir şey yoxdur. Elə bir respublikamızda heç bir qanun qayda qalmayıbdır. Mənim o qızımın, bax, birinci qrup əlili idi, ən ağır xəstədə, biri, baxın, birinci qrup əlili, çək onu. Mehriban xanım. Bax, bunu xətirini araşdır, mən səndən var, dövlət pul istəmirəm. Bax, bu qızı saxla, 21 yaşı var. Siz gedirsiniz, uşaqlar evinə gedirsiniz, xəstələrə baxırsınız. Mən buna aid deyiləm. Mən sizdən var, pul, ev, heç nə istəmirəm, alaçıqda yaşayacağım. Mən haqq, ədalət istəyirəm sizdən. Tələb eləyirəm, haqq, ədalət istəyirəm. Bax, bura bax oğlum. Niyə bu söz mən keçirə çəkdim? Sən bizim üçün qarışqasan, səni elə əzərik. Çox deyir, atla tutma əlim, sən bilmirsən kimlərlə baş başa gəlmişsən. Mən öz dövlətimdə, öz və bunu da yaz oğlum, bunu da çək.
Sən ya burada, çək, yox çək. Götürüb satıb deyəcəm, götürüb satıb nə, nəsə edə bilirsiniz? Hər gün hürürsünüz. Hürən sizin cəzdabanızdır. Hürən sizin alçaq özünüzsünüz. A, be qeyrətlər. Ah, Hikmət Əsərov kimi be qeyrət. Onu kim qoyub ora general kimi? Bir general yox, döyüb, döyüb öldürə. Bizim əskərlərimiz öz oğlu hesab olunmalıdır. Döyüb öldürmüsən balamı. Bala qız ölsün sizin. Beni bütün dünya haykırıram buradan. Bala qız ölsün sizin. Mən deyirəm, bütün Azərbaycanın qeyrətli oğlanlarına, bütün Azərbaycanın qeyrətli qızlarına, Mehriban xanım, tələb eləyirəm səndən. Belə prezidentimizə tələb eləyirəm, mən çıxacam ömrü. Mən ucu Avropaya gedirəm, nəyə görə, hardasınız? Niyə səsimizə səs vermirsiniz bizim? İki günə işgəncə elə oğlu lapaq qasabı ilə döyüb öldürməzlər. Bir oğlun heç birisi nəyə görə harada təşəkkür naməsi olan qeyrətli oğlanlar var. Döyülüb la ilan baş kimi başınız balaları qızın kəzilsin. Niyə əzdiniz balalarımızın başını? Niyə? Sən niyə ki Azərbaycan əskərlərinin nəyə görə xədim eləyirdiniz? Ermənilər eləyib onu, öz ermənilərimiz eləyibdi. Səsimizə səs verin, xayırlar çöldə gəzir. Xayırlar çöldə gəzir. Bunu qatillər çöldə gəlir, tutulmur. Nəsr artıra biləcək? Mənim balam, mənim 30 ilik zəhmətimi zayirə səs vermir. Baxın, tökürəm sizin qarşınıza. Hanı bizim vəkillər? Hamısını susturur, hanı bizim hakimlər qaçır? Niyə qaçırsınız? Gətirin qarşıma, sübut qoyun. Mən sizdən tələb edirəm, mən sizdən sübut edirəm. Mən üstündə qaparıram, siz üstündə qaparmırsınız. Balam haqqında, hələ hamısı haqqında. Mən Quran gətirəcəm, əlimi Qurana basacağım ki, bu balaların heç birinin günahı yoxdur. Günahkar bunlardır. Günahkar Hikmət Həsənovun dəstəsidir. Hərbi prokurorluqdur vətən xaini. Mən Quran əlimi basacağım Azərbaycanın qarşısında. Bizim tələbimizə, sözümüzə səs verin. Mən artırıncı söz bir söz demək istəyirəm. İnsan yaralananda yarası bir qəfildən əlinə çıxır və yaxud kimsə vurur, kəsir. Ona vaxtına məlhəm qoyulanda o yara qovuşur. İzi qalır, qovuşur. Amma o yarıya məlhəm qoyulmayanda, o yara getdikcə çirkelir, irinir, dərinir. Və axırıncı gör hansı vəziyyətə gəlir çatır, bunu hər kəs bilir. Bizim yaralarımız irinlədi, çirklədi. Kildir. Çox xahiş eləyirəm sizdən. Kildir. Bütün dünya Azərbaycanlı qeyrətli oğlanlardan, qızlarından. İçi də Mehriban xanım, təkrər sən anasını onu sağa deyirəm. Sənlə tələb eləyirəm. İlham Əliyev bu dövlətin prezidenti sənsən. Sənlə tələb eləyirəm. Haqq, ədalət istəyirəm. Bəli, bəli.